Millət vəkili Fəzail Ağamalının oğlu kredit mübahisəsinə görə məhkəməyə verilib. Elçin Ağamalıya qarşı iddia Paşa Bank tərəfindən qaldırılıb. Nərimanov rayon məhkəməsində hakim Solmaz Ədilovanın sədrliyi ilə bağlanan işdə bankın Elçin Ağamalı ilə yanaşı Altus MMC-ni, eləcə də Ülvi Bayramov, Suqra İmanova adlı digər iki şəxsə qarşı iddiası da araşdırılır. İddiaya səbəb isə adları qeyd olunanların ipoteka müqaviləsi üzrə mübahisələr, ipoteka borcunun ödənilməməsinin əmlaka yönəldilməsinə dair mübahisələrdir. Hazırda icraatın dayandırıldığı bildirilir. Məhkəmə tərəfindən ekspertiza təyin edilib. Millət vəkili Fəzail Ağamalı isə FEDAZ açıqlamasında məsələdən xəbərsiz olduğunu qeyd edib.